Gəncə şəhər Nizami rayon polis idarəsinin əməkdaşlarının keçirdikleri əməliyyat-axtarış tədbirləri nəticəsində qanunsuz olaraq narkotik maddə əldə edib saxlamaqda şübhəli bindən şəhər sakini Valey İsmayilov saxlanılıb. Onun üzərinə baxış keçirilən zaman narkotik vasitə olan heroin aşkar edilib. Kəpəz rayon polis idarəsinin əməkdaşlarının keçirdikləri əməliyyat-axtarış tədbirləri ilə rayon ərazisində qanunsuz olaraq narkotik maddə əldə edib saxlamaqda şübhəli bilinən Ramin Zeynalov saxlanılıb. Onun üzərindən narkotik vasitə olan metamfetamin aşyedilərək götürülüb. Bu müddət tutaq istiqrar yelirəm. Tapmışam. Özüm istifadəyə görə. Yəni. Qardaşım. Təxtinin də polis əməkdaşları tərəfindən İdarə əməkdaşlarının keçirdikləri digər bir əməliyyat tədbiri nəticəsində isə Elvin İmanzadənin qanunsuz olaraq metamfetamin əldə edib saxlaması aşkar edilib. Baş polis idarəsinin cinayət axtarışı idarəsinin əməkdaşlarının keçirdikləri uğurlu tədbir nəticəsində isə Şəhər sakininən küllük miqdarda narkotik vasitə olan məmarixwana aşir edilib. Natiq Şükurovun üzərindən aşir edilən narkotik vasitə müvafiq ekspertizaya təqdim edilib. Narkotiklərlə mübarizə bölməsində əməkdaşlarının keçirdikləri tədbirlər nəticəsində isə sosial şəbəkələrdə narkotik vasitələri onlayn təbliğ edən, özünü cinayətkar aləmin nüfuzlu şəxsi kimi təqdim edən əsgər Haciyev saxlanılıb. Üzərindən küllük miqdarda heroin aşkar edilən Haciyev ifadəsində internet resurslarındakı məlumatların həqiqətə uyğun olmadığını, sadəcə izləyici toplamaq istədiyini və narkotik maddə aludəçisi olduğunu etiraf edib. Aşkar edilən faktlar üzrə Gəncə şəhər başpolisi idarəsinin İstintaq və Təhqiqat idarəsində cinayət işləri başlanılıb. Faktlarla bağlı araşdırmalar davam etdirilir.